Mükafat almak için Sogar Fugre LLC Birge Müessesinin baş menajeri Canap Chris Mott davet olunur. Your Excellencies, Ministers, Ladies and Gentlemen, Colleagues and Friends. Thank you on behalf of myself and my colleagues for giving us this prestigious Caspian Energy Integration Award. We thank the Caspian European Club for recognizing us as worthy recipients. We consider it an honor. When I accepted this same award last year, I did so on behalf of Fugro Survey Limited Caspian. There has been a significant change between then and now. Late last year, the State Oil Company of Azerbaijan, SOCAR, and Fugro signed an agreement to form a joint venture called SOCAR Fugro LLC. The more observant amongst you might have noticed the amalgamated logo on the publicity banners that are to be seen around the hall. From Fugro's standpoint, our participation in this joint venture signals our commitment to Azerbaijan in general and to our determination to continue to play our part in the future development of its hydrocarbon resources and infrastructure. We see prospects for growth in partnership with SOCAR and also opportunities to provide the full spectrum of our world-class services in Azerbaijan. We see opportunities for technology transfer and for technical training for our employees in Azerbaijan, in Fugro's training centers abroad, and from Fugro's online training resources. We feel that SOCAR has embraced Fugro as its joint venture partner because of the excellence of its service delivery, its global resources, and its commitment to Azerbaijan, as demonstrated by its continuous operations here since 1994, during which it has been involved in the development of much of Azerbaijan's offshore hydrocarbon production infrastructure. So, on the eve of a new chapter in our history in Azerbaijan, I say once more, thank you for this award. Thank you. İlin Demir Yolu Şirketi nominasiyasıdır ve bu nominasiyada galip Azerbaycan Demir Yolları Kapalı Sehimdar Cemiyeti. Mükafat almak için Azerbaycan Demir Yolları Kapalı Sehimdar Cemiyeti'nin mətbuat xidmətinin rəisi Cənab Nadir Əzməmmədov dəvət olunur. Biz Kaspinerin jurnalıya çox sıx əməkdaşlıq edirik. Demir yolunda olan bütün yeniliklər Kaspi jurnalında çap olunur. Bu mükafata görə də Kaspin jurnalına bir daha minnətdarlığımı bildirirəm. Sağ olun. Ölkə iqtisadiyyatının inkişafına verdiyi töhfəyə görə Azərbaycan Respublikası Milli Məclisinin İqtisadi-Siyasi Komitəsinin sədri Akademik Ziyad Səmədzadə mükafata layiq görülür. Hörmətli qonaqlar, hörmətli mərasim iştirakçıları, mən də burada toplaşan insanları təbrik edirəm. Azərbaycanda belə bir işgüzar klubun yaradılması tarixi bir hadisədir. Azərbaycan müstəqillik əldə etdikdən sonra kütləvi informasiya vasitələrində cəmiyyətin inkişafında rolu xeyli dəyişib. Qısa zaman kəsiyində, burada bizim hörmətli əlim əlim dedi, qısa zaman kəsiyində
Azərbaycan 10 illiklərə bərabər yol keçmişdir. İlk növbədə Azərbaycan bir müstəqil dövlət kimi iqtisadi müstəqilliyini təmin etmiş, qloballaşan, gündən-günə çətinləşən bir şəraitdə dünyanın dinamik, keyfiyyətli inkişaf edən ölkəsinə çevrilmişdir. Heç şübhəsiz ki, belə bir dinamika, belə bir yüksəliş Ulu Öndər Heydər Əliyevin müəyyən etdiyi inkişaf strategiyasının bugün dövlət başçısı İlham Əliyev tərəfindən uğurla həyata keçirilməsinin nəticəsidir. Bu zalda mən baxıram, böyük şirkətləri, Azərbaycanda özəl sektoru, eyni zamanda dövlət məsələlərini təmsil edən çox fədakar insanlar, ziyalılar, gənc kadrlar əyləşiblər. Məhz sizin əməyinizlə bugün Azərbaycanda ümumi məhsulun, ümumi daxili məhsulun 80% özəl sektorda yaradılır. Sahibkarlıq ölkənin iqtisadi inkişafının strateji resursuna çevrilir. Gündən günə, aydan aya bizim inkişaf mühitimiz, investisiya mühitimiz Azərbaycanda yaxşılaşır. Dövlət başçısının imzaladığı sərəncamlar bir məqsədə xidmət edir. Azərbaycan dünyanın sivil, dinamik inkişaf edən ölkələrindən birinə çevrilsin. Biz qısa zaman kəsində inkişaf etmiş ölkələr sırasında olacağıq. Belə tədbirlər Azərbaycanın imicini beynəlxalq aləmdə qaldırır. Məhz sizin əməyinizlə, sizin savadınızla, sizin talantınızla özəl sektorda çalışan çox milli, yüz minlərlə insanların fədakar əməyi nəticəsində Azərbaycanın qloballaşan dünyada rəqabətə davamlılığı artır. Bir sözlə, vaxtınızı çox almaq istəmirəm. Mən sevinirəm ki, bu mükafata layiq görülmüşəm. Uzun illərdir mən də Azərbaycan mətbuatında, Azərbaycan elmində müəyyən tövbələr verirəm ki, iqtisadi biliklərimiz artsın, xalqın iqtisadi mədəniyyəti yüksəlsin və bütün bu tövbələr bir məqsədə xidmət edir. Yenə sizinlə birlikdə biz deyirik, Azərbaycanın gələcəyini xidmət edir. Mən hamınıza da can sağlığı arzu edirəm, təşəkkürümü bildirirəm. Çox sağ olun. Su təsərrüfatının geniş miqyaslı inkişafına görə Azərsu Açıq Səhmdar Cəmiyyəti mükafata layiq görülür. Mükafat almaq üçün səhnəyə Azərsu Açıq Səhmdar Cəmiyyətinin sədrinin birinci müavini cənab Teyyub Cabbarov dəvət olunur. Xanımlar və cənablar, dəyərli qonaqlar, Azərsu Səhmdar Cəmiyyətinin çoxsulu kollektiv adından bu tədbirin təşkilatçılarına öz minnətdarımızı bildirdik. Ona görə ki, Azərsu Səhmdar Cəmiyyəti 2013-cü il ərzində 24 saat davamlı və keyfiyyətli su siyasətini həyata keçirmək üçün böyük layihələr imza atmışdır. Məhz bu layihələrin nəticəsi olaraq Xəzər Beynəlxalq Integration Award mükafatına layiq görməmizdən qürur duyuruq. Çox sağ olun. Nəqliyyat xidmətləri sahəsində əldə olunan nailiyyətlərə görə mükafata layiq görülür. Bakı Taksi MMC. Avropa standartlarına tam cavab verən London taksilərində sərnişinin rahatlığı üçün hər incəlik nəzərə alınmışdır. GPS navigator, ünvanın rahat tapılması, taksometr, gediş haqqının məsafəyə uyğun hesablanması, post terminal, rahat ödəniş,
salonun genişliyi ve hususi qurğu, əlil ve uşaq arabalarının yerleştirilmesi, sərnişin sığortası, sağlamlığın təminatı. Mükafat almaq için səhniyə Bakı Taksi MMC'nin direktoru Canab Vüqar İbrahimov dəvət olunur. Hörmətli xanımlar, cənablar, media nümayəndələri, Bakı Taksi MMC'nin sükan arxasında olan, stol arxasında olan və dəzgah arxasında olan hər bir əməkdaşı adından klubun rəhbərliyinə və bizi bu nominasiyada qalib olmağımıza səbəb olan bütün sərnişinlərimizə, hörmətli millət vəkilimizə minnətdarlığımızı bildiririk. Biz çox şad olduq ki, bizi bu nominasiya üzrə mükafatlandırdılar. Çox sağ oluz, minnətdarıq. Yüksək keyfiyyətli xidmətə görə ilin şirkəti nominasiyasında qalib, Aksa Embask Sığorta Şirkəti Açıq Səhmdar Cəmiyyəti. Mükafat almaq üçün səhniyə Aksa Embask Sığorta Şirkəti Açıq Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədrinin birinci müavini Cənab Selçuk Adıgözəl dəvət olunur. Dəyərli qonuqlar, müştəri keyfiyyəti her sektörde olduğu gibi sigortacılıkta da çok önemli. Bu sebeple bizim bir müşteri hizmetleri departamentimiz yok. Bütün agentlerimiz, çalışanlarımız ve yöneticilerimiz tek bir müşteri hizmetleri departamenti gibi hareket ederler. Bu çabaya göre bize verdiğiniz ödüle göre çok teşekkür ederiz. Sağ olun. Gayri neft sektörünün inkişafındaki nailiyetlerine göre mükafata layık görülür. Atropatena Qapalı Səhmdar Cəmiyyəti. Atam fermada işləyir. O deyir ki, ferması da dadlı olur. Bura Azərbaycanın ən böyük fermasıdır. Fermaya 3000 inək gətiriblər ki, süd hamıya çatsın. Süd isə burada sağılır. Bu Atena süd zavodudur. Zavodda süd qabları doldurulur. Atam deyir, siz bizim gələcəyimizsiz. Atena südü sağlam gələcəyin təminatıdır. Çünki o 100% ferma südüdür. Atena 100% öz fermamızın südü. Mükafat almaq üçün səhniyə Atropatena Qapalı Səhmdar Cəmiyyətinin satış direktoru cənab Rafael Rəsulzadə dəvət olunur. Axşamınız xeyir, hörmətli xanımlar və cənablar. Bildiyiniz kimi, dövlət başçımız möhtərəm İlham Əliyev cənablarının daxili siyasətinin ən önəmli istiqamətlərindən biri də qeyri-neft sektorunun və regionların inkişafı proqramlarıdır. Biz də Atropatena şirkəti olaraq Atena süd zavodu və Agat Agro heyvandarlıq kompleksi proyektlərimizlə bu siyasətə dəstək olduğumuz üçün qürur duyuruq və bundan sonra da bu siyasəti dəstəkləndiyimizi bildiririk. Və tədbirin təşkilatçılarına və iştirakçılarına öz minnətdarlığımızı bildiririk. Təşəkkür edirik. Müzik
İlin Ofis Mebili Şirketi nominasiyasında Galip, İdeal Design Ofis Mebili Şirketi. Mükafat almak için sahneye İdeal Design Ofis Mebili Şirketi'nin marketing direktörü Canap Vüsal Aliyev davet olunur. Hörmətli qonaqlar, hörmətli xanımlar və cənablar, hamınızı salamlayıram İdeal Design adından.